Bir padşahın əməli salih vəziri olur və o vəzir həmişə bir söz deyərmiş bir şey baş verdiyi zaman Əl-xeyratu fi məxtərahullah, xeyr Allahın seçimindədir. Yəni, hər şeydə xeyir var. Və bir dəfə padşahla bir süfrədə çörək yerkən padşahın əli kəsilir və yenə adəti üzrə deyir ki, yəni burada da xeyir var, xeyir Allahın seçimindədir və padşah hisslənir. Deyir ki, sən sevinirsən mənim bu halıma, mən ələ salırsan, atın bunu zindana. Və onu zindana atarkən yenə deyir ki, burada da xeyir var. Və padişah həmişə ova çıxarkən vəzirlə çıxarmış və bu dəfə vəzir içəridə olduğuna görə tək çıxmalı olur. Və ov da elə bir şeydir ki, necə ki, Peyğəmbər s.ə.v. buyurur, وَمَنْ اِتَّبَعَ السَّيْدَ غَفَلْ Kim deyir, ova alüdə olarsa qafil olar. Və ova başı qarışıb, öz sərhədini aşır, keçir başqa əraziyə, bütə ibadət edənlərin ərazisinə. Və onlar bunu tuturlar və deyirlər ki, elə yaxşı oldu bunu, öz bütlərimiz üçün qurban kəsərik. Və aparırlar, ən böyük bütün qarşısında onu uzadıb kəsmək istədikləri zaman onlardan birisi deyir ki, saxlayın. Və soruşurlar, nə olub? Deyir ki, bu qurbana yaramaz. O, əlindəki yaranı göstərir, deyir ki, bunda eyib var. Bunda eyib var, qurbana yaramaz. Və o əlindəki yara səbəbi ilə xilas olur. Və onda vəzirin sözü yadına düşür ki, hər bir şeydə xeyir var. Xeyir Allahın seçimindədir. Və gəlir və gələndən sonra vəzir də içərdən çıxartdırır və deyir ki, ey vəzir, mən bunu başa düşdüm, amma səni içəri atarkən dediyin ki, orada da xeyir var. Bəs oradakı xeyir nədir? Və deyir ki, ay padişah, səninlə deyir, ova kim çıxırdı? Deyir ki, sən çıxırdın. Əgər deyir, sən qurban olmasaydın, kim qurban olasaydı? Deməli, hər bir hadisədə xeyirlər var. Həmçinin daha böyük şərrin qarşısının alınmasına yəni səbəbdir.